Müasir dövrümüzdə sosial şəbəkələrdə və eyni zamanda real həyatda qarşılaşdığımız bəzi hadisələr insanların təəccübünə səbəb olur. Bugünkü videomuz sosial şəbəkələrdə ən çox izlənən qorxulu görüntülər haqqında olacaq. İtaliyada yaşayan bir ailə gecə otaqlarında qəribə hadisələrin baş verdiyini iddia edirlər. Onlar bunu sübut edə bilmək üçün otağa kamera yerləşdirirlər. Kameranın qeydə aldığı görüntülərdə gecə otağa gözü görünməz varlığın girdiyi görünür. Sosial şəbəkələrdə paylaşılan bu görüntülərin Quba ərazisində yerləşən meşələrin birində qeydə alındığı iddia olunur. Videonu paylaşan şəxs hər gecə meşədən uşaq səslərin gəldiyini iddia edir. Hindistanda qeydə alınan bu görüntülərdə bir kişinin motosikleti park etdikdən sonra kişinin arxasınca naməlum kölgənin getdiyi görünür. Evdə quraşdırılan təhlükəsizlik kamerası ilə qeydə alınan bu görüntülərdə evdəki əşyaların öz-özünə hərəkət etdiyi görünür. Arada qeydə alındığı bilinməyən bu görüntülərdə bir uşağın otağa girdikdən sonra otaqda qəribə hadisələrin baş verdiyi görünür. Thank you.
ABŞ'ın Texas ştatında yerleşen göllərin birindən qəribə səslərin gəldiyi iddia olunur. What the fuck is that sound? Görüntülərdən də göründüyü kimi göldən qəribə səslərin gəldiyi aydın eşidilir. We're up at Bonnie Down. Can't see anything, but I can certainly hear that. It's aliens. What the fuck is that? That is weird. Oh, look, there's birds flying up there. Nigeriya'da şəhərlərin birində yaşayan bir ailə evlərində gözə görünməz varlıqların olduğunu iddia edirlər. Evlərində quraşdırılan təhlükəsizlik kameralarının qeydə aldığı görüntüləri izləyən insanlar dəhşətə gəlirlər. Çünki görüntülərdə evdə qəribə hadisələrin baş verdiyi görünür. Və siz bu görüntülər haqqında nə fikirləşirsiniz? Fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.